insan yaşamaz o zaman. Ne baş ver, ne baş ver ben buradan. Burada insan yaşamaz. Başla mı gel? Bak canlı yan gelir. Ben de bu burada ha? Ne baş ne baş ver. Ne baş ver. Ne baş ver. Ben baş ver. Ne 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 baş ver. Şehit ailesine ev vermiyorlar. Şehitleri burası ev vermiyorlar. Ben deysem burada yaşamam. 20 yıldır ben burada yaşıyorum. Yok hadi ona deyim. 20 yıldır ben burada yaşıyorum. Ben üstlükteyim. Bak hemen adam. Ceresiz abi. Bak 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 o hemen adamla konuşuyorum. Gidip. Burada insan yaşıyor. Burada köy insanı yaşıyor. Yaşıyor burada insan. Uçak da bana. Üstüne bir anlaştık. Mellim ne baş verir? Onun penceresini söküm o parmağı. Yok buranın biz size danıştık ki deputat da zeng eledi size. Dedi ki burada insan yaşıyor, öyle mi? Bu demeyi var. Kızım bacı bu deme de az Türk. Bu demeyi Türk. Yok bu geldi. Birinci bu başlısı budur da. Siz yo, deyirsiniz bak. Yok yok. Sök demiş ha. Bu demeyi. Buranı kim deyip sökün? Abbas mühendim deyip. Yok buranı kim deyip sökün? Ay kız ay bacı. He. Gelip gösterirler bunu sök. Şimdi ve size kimse var hep verir. Haydi bu Abbas müellim buranın direktörü var diye bu kapının sökü sökü. Siz demediniz institut değil. Aa, Abbas müellim, Abbas. Çağır Abbas müellim. Diye aşağıda. Yok çağır da Abbas. Öndü buradaydı bu devre. Yok çağır da Abbas. Valla burada insan yaşamaz. Yok beni şey eleyirler siz. O gün siz külekte gördünüz buranın vaziyetini. Yok siz burada yaşamıyorsunuz. Yok siz indi buranı da açtı. Sen buranı da açtı. İndi seher hava soğuk olanda. Biz burada ne hem yaşayacağız. Bir de ne malumat verin. Siz diyorsunuz ki institut. Arkasını ben görmemişim, söküyor parmağını. Yok bu değil, yok onun özünün, adamın özünün. Şu özünün günde hala ceza yoktu sökülmeye, bu külay olmasın diye bura. Ne söküyorsun? Sonra gel bak bana bu. Bu hükümetin ki diye oldu. Kim değil size? Size kim değil? Abbas abi. Siz o gün dediniz institut dedi, değil mi? Aşağı, buranın böyüğü Abbas'tı. Abbas ne? Abbas? Açın, sen buradasın. Bizim yanımızdasın. Sen Allah'ım, ben demişim bu kapıyı sür. Sen niye buradasın? Burada niye? Burada niye durmuşsun? Demişim ben cemaatim üstüne dönüşüm. Hayır, dayanmışım bize de amir verilir, gel sökün. Bir de çağır Abbas'ını bırakın. Ben de burada insan yaşıyor bu vaziyette. Ben bir başa düşüyorum. Yok, siz Abbas'ı yaşıyorum burada gezenden gördünüz ki bu kapıyı sökmüş. Abbas, yok sen özün danışığın var değil mi? İndi vereceğim onu. O gün dedin ki, beni inisut değil. Ay bacı, hara istiyorsan ver. Niye öyle gelir bana? Ben öz bakmamda gelip iş görmüyorum burada. Neyle? Öz başına iş görürsen neyle? Evet, ben sen bir daha kongre sözleyeyim, koy benim sesimi de eşitsinler. Böyle dövlet basını eşitsin. Yeğeniz yoktu. Eşitin bunu bilir. Bak ikinci mertebede kalır, ev vermirler. Yeğensiz yüz batının kalmışsın. Yoktu, yeğemiz yoktu. Varsa çıksın ortaya, bizim kardeş. Ben senin yeğenim. Var yeğe yoksa, getir. De bak ikinci mertebede kalır, ev vermirler. Yeğensiz yüz batının kalıp burada. Hem Çin'inden ben kurdum. Yoktu, yeğe yoktu. Koydu başka adam yaşıyor. Buna ki ev verilip... Var sert derim de ne sert değil. Ben yaşıyorum, ben burada. Ben yaşıyorum sen burada. Ben yaşıyorum burada. Bize niye değilsiniz? Başa düşürsen ben yaşıyorum. Kimdir müdür yetim gelsin de. Bizim mesafamızdan... Cah değilsiniz İnistut. İnistut indi diye İnistut demir Abbas diyor. Çağır Abbas'ı. Değil Abbas mellim. Çağır Abbas'ı. Çağır Abbas'ı. Ben çağırırım. Müdür sizin de çağır Abbas'ı. Ben söyleyeyim sen. Siz yaşıyorsunuz, siz bir etaja cevap değilsiniz. Seher burada külek, kopamda. Sen o gün külekte burada da öldün. Külek. Ben neyine benim? Kapıdan çıkanda ben... Nerede? Kuşlata bürünüp çıkmalı ya. Külek hamur. Kuşlata bürünüp çıkmalı. Esas... İki neyde ben burada olmadım kapı geldi. Kuşacağız. Allah koysa sizi burada koymayacaklar. Beni götürsünler burada. Bu vakta kimi senin kapıma el değmişti burada. Yok vakta kimi bu kapıya burada el değmişti. Kapının pis o pencereyi ne vurdun söyle? Yok, ay kardeş o onun özü kapıda. Ay özünü, burada özünü sonra parayacak, cemaat köçenden sonra. O pencerenin kapağı, hiç ben bilmiyorum onun dağında pencere yakşı, yok. Yakşı, burada çeşne yoktu, gel bak. Burada çeşne değil, buranı niye söktün? Buranı niye söktün ya? Ay hanım, ben bir adama bir kese ben dememişim bu kapını sök. Ben onu diyebilmerem. Bu kapını sökürsün, sakırsın! Bu kapını sökürsün, sakırsın! Ulan hamsın. Neyle, dövlet başçısı da eşine, bilir neyle, neyle ben lazım? O kapılar hamsın. Sökürsün, sakırsın, sökürsün, sakır. Haram koşuyoruz. Abi bina çözmemiş, ne taraf olabilir? Siz artık söz istiyorsunuz benden demem. Görme derim, bu kapıları buradan. Üç adama deftere meğer kol çektirler. Aparım onlara da kol çekir tabir derim orada. Üniversitenin onlara da. Böyle gelsin, gelsin kalmış. Sökür gel, gelsin kalmış. Birin 50 manatını koyup satırsın. Sonra da
deputat deyir ki, qaçqınlar söz tapardı. İndi gördünüzmü ki, deyirsiniz. Sən burada məsul şəxsən. Sən burada məsul şəxsən. Yox, sən burada. Qardaş, ay kişi, ay, ay. Get dur o tərəfə. Sövməyin dərdi. Get dur o tərəfə. Qara qaçılar onu. Sən burada məsul şəxsən. Sən burada məsul şəxsən. Sən burada məsul şəxsən. Mən ağoyam deyir, ağoyam deyir. Get kimə deyirsən? Niyə qalmırsan yuxarı? Burdan buradan gələndə qaçırsınız aşağı. Niyə? Qalx yuxarı. Bildilər də. Qalx yuxarı bas, incimə. Sən gəlməsən tutasan gedib deyəcəm. Özün gəl. Doğuşuna qaçırsınız Nadiyə doktor. Doktoram, zəhər var da. Başqa mən bir şey deyim. Göstəri buyursun. Kim kəsir burada? Qazanım, oğlum, sizə göndəriləcək gedin sürtün. Sözler okuruz. Satırlar. Yok bir. Dere behli. Bana bak. Bana bak. Hiçbir kaşkın buradan kapı aparmıyor. Kim aparmıyor? Haftanın beşinci günü. Ben aşağıda oturmuştum. Meğer gösterdiler. Burada yaşayıplar bir onlar. Burada kovudan ev alıplar. İçeri girip kapını söküpler. Üçüncü mərtəbədə düşürmüşəm aşağı onları. Üçüncü dərdim, mən zəliyə gətirdim. Mən burada yaşayıb qobuya gediblər. Gedibsə sən də gəlirsən. Üçüncü mərtəbədə qarşılaşırıq, üçüncü mərtəbədə qarşılaşırıq, beşinci mərtəbədə qarşılaşırıq. Gəlir əşkib qapı söyməyə. Deyirəm, niyə sökürsən? Sən gedibsən, çıxıb, burada nə gəlirsən? Sən burada yaşayasan, burada yaşayasan. Mən sən demirəm burada yaşayasan. Ama vicdanlı olan adam gelin bunu sökmez. Toz torbasını yaşatmaz adam ama. Sen çok yaşıyor, sizin uşaklar gelip sökürler. Arkadaş, ben de bir kapıda bir defa kadar. Bizim yoktu. Gözlerine sorun. Kabak burada yaşamıştık. Bir aile var burada. Sen de ne geldin sen değil sen? Bizimle ne olur? Üçüncü mertebe gelip kapı sökür. Şimdi senin çayın sen bunu yakamadın. Sen ona. Verin polisi. Verin polisi. Çağırın mı olsa da polisi. Benim zulüm Allah. Mən yoldaşım bilirsən nədir? Deyir mənə Xocalıda bu zülmü elə xahiş edir məni göstərməyə. Mən çox xahiş edirəm mənim səsimi göstərmə. Nədir? Mən deyir Xocalıda o səsim düşsün amma. Mənə deyir Xocalıda bu zülmü eləmədilər mənə. Mənə burada zülmü eləyiblər. Bu zülmü. O Xocalı onlar desən. Sən buyurun burada niyə gətirmisən? Görürsən? Gördün qanunsuzdur. Gördün qanunsuzdur. Gördün. Qanun olsa gələrdi, çəkilərdi. Bəli, ona görə də satınla. Yola qaçdı, getdi buradan. Bəs gördün, gördün deməli qeyri-qanunidir. Ay bacı, qeyri-qanun yoxdur. Deyirsən Abbas müəllim, gəlsin da. Pullar qaçır. Gəlsin da, nədən qorxdun? Qeyri-qanun olsa mən bura gəlmərəm. Bəs niyə qorxdun? Qeyri-qanunu göy deyə qorxmuram mən heç nədən. Bəs niyə qorxdular? Dediysən özün deyirsən ki, qorxdun. Bəs özün deyirsən ki, qorxdular. Baxın. Mən gəlsin, mən onlardan yüksək vəzifədəyəm. Qoyub qaçır burdan. Mən qorxmuram. Qoy işıq görsən. Mən məsuliyyətimi bilirəm nədir. Bu qapıları kim qoyub bura? Bu qapıları kim qoyub bura? Qaçqın kom qoymayıb bu qapıları bura. Bu qapını da qaçqın kom çıxarda bilər. Buranı da institut çıxarda bilər. Nə qeyirsin? İnstitut qoyub kim qoyub bura? Xeyr, buranı qaçqın kom qoyub. İnstitut qoyub. Ay yaxşı, sən Allah sən sakit ol. Sən Allah bilmədiyi şeyi danışma. Mənim bildiyimi sən iki ayağım bilir. Gəlsin da, bax, komendə xafi, Abbas gəlsin bura, görək. Bir dənə üstü rektor da gəldi, biz ona dedik. Mənim deputatım, nədir, qoy səsim düşsün ora. Turab Gəncəliyevin köməkçisi zəng elədi buranın komendatına. Dedi, mənim burada cəmaatım yaşayır, xahiş edirəm, buradan qapı aparılmasın. Biz də dedik ki, biz cavab deyirik bu qapıları. Bir qapı buradan sökülüb aparmayacaq. Dedi, yaxşı, gəldi komendat, özü dedi ki, yaxşı, buyur, nə oldu yine, təzləmən gəlb qapı. Bunun nədir maliyyəti? Bu insanın həyatından önəmlidir. Gəldim. Bəsdir da. Onsuz da biz çəkdiyimizi çəkəcək. İndi hünəri var bir adam bu qapını buradan çıxartsın, aparsın. Gəl qapını. Gəlsin, polis gəlsin. Polisin əlinə götürün, apar. Zəng eləyib 102-yə. Bəli, 102-yə zəng eləmişik. İndi gələr polisin əlinə bu qapı götürür. Bəs sən bu qapı bizim 2 ay bizim boğaza. Hər gün gəlirlər, bir dənə söküntü eləyirlər burada. Mənim qızım
eyvallah. Gelsin da, gelsin de gelsin Abbas, gelsin da. Niye gelmiyor? Gelsin da. İndi bu da çıxdı aradan. Gördün, indi bu da. Bacım, indi Hüner bak. Getdi, siz de gödün, yallah. Hayır, hayır. Hayır. Burada bir adam bir kapı götürə bilməyəcək. Hə, müdürüm gəlsin. Hə, gəlsin sən müdürüm. Sən müdürün gələndə gəlsin. Sənin müdürün gələndə gələrsən. Bəs deyir, adamı qoymuşsunuz yaman günə. Sən elə danışsan, gəlsin. Elə bir obşi müdürsən sən, ey buranın. Yox, bura, fəhləsin bunun bir adamı. Gələndə, gələndə, sənin bolu bunu aparacaqlar, ağlın başına gələcək onlar. Mən buraca özlər də cavab verəcək, sən mənlə narahat olma. Sən bəyə onların yerinə nəyə danışsan? Dur, dur, mən danışmıram, məni göndərdilər, diyanlıq. Göndərdilər. Sən onların yerinə danışsan bunu. Mən danışmıram. Bizi göndərdilər. Mən indi bayaqdan susursan sən. Təpil ver şikolata. Canlı yayımda da gedirsən bu dəqiqə. Bütün göz, göz adı. Ay qardaş, fəhləsi bunun bunu belə danışandan sonra. Böyük, sənin elə fəhləsi danışır bunun. Gəlir ilk böyüyü danışır. İndi müdürlər də gəl, hamısı gəl. Hər gələcək. Qaçdı, öbürsü də qaçdı. Bəy, burada nə baş veribdir? Bir dənə qısa deyərdiniz, nə baş veribdir? Bura haradır ümumiyyətlə? Bura yasalar buradır, Şərifçilə küçədir. Qap, müçəliyə xatanasın. Deyək, bəy, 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 sən otağa deyən var. Mənim otağıma deyən yoxdur. O günkü küləkdə sən gördün buranın vəziyyəti. O günkü küləkdə külək olanda. Bax, deyir bu adamdır da məsum şəxs. Bəli. Bu adamdır, bax bu adam. Soruşun ondan görün. Baş verdə Marta eksiz danışma. Hara qaldı? Və sən buradasın, mən neyə deyirsən ki oldun? Heç oldu. Buyur. Git soruş. Belə hərəkət edilmək olmaz. Asla, asla, bax. Xeyr. Bəs sən mənlə işləyirsən, sən də ona qazıb burada mənlə sual cavab edirlər. Mən qapı dalıyam, ayıq dalıyam. Nədir, xaç edin, nədir, nə məsələ, deyəm görə, nədir? Ay qardaş, tanın torbasını yaşayam bilək, tapas mənim, dəyərim üçün mədək, qardaş, dedik qapıları söyməyin. Bir dəfə dedik, yaxın qardaş sənə. Çıx, abbas, nədir edirsən? Qardaş, küləkdə sən burada yaşayarsan. Abbas, burada insan yaşayar, deyəm, deyəm, burada insan yaşayar. Yox, insan yaşamayın, deyəm, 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 tutarlar siz. Nə bunlar da niyə? Ay qapını yerə al qardaş. Bir qapı tonda başı demə gəl. Yox, yox, yox. Lan düz hərəkət eləmə. Yerə dur. Alo. Başını da gəl. Yox, orada siz gedin. Mən gedirəm. Belə paramı belə bağlayın. Rəhmətə gedin. Qardaş mən niyə bağlamalıyam? Mən niyə bağlamalıyam burada? Ay mən 32 deyir seçsiz. Mən niyə bağlamalıyam burada? Nami, mən bağlatdıraram yalnız. Sən bağla. Mən bağlatdıraram. Bura elə söyməsin qaraldı yerindədir. Ha, mümkün deyil. Ha, deyə bina sökülür, bir bina yerində. Ha, bina sökülür var. Ha, sən kürsüdür bina sökülür. Sənə görə bina saxlayacaqlar. Ay qardaş, mən sənə deyirəm, demirəm, sök, sök. Mən nədir? Mən gedəndən sonra sök. Ha, sən gedəndən sonra hər mərtəbə də bu deyirlər. Belə bir tərəfdə daşıyır qapını. Ha, sökülmə qapı bu. Bir 5-ci mərtəbədə qapı olan ha, bax. Ha, 5-də 10-cu qapı. 5-də qapı. Qorunu Mən kvartirə tanıyıram, gəl bunu sök, mən qapı tanıyıram, adam tanıyıram burada. Bunu sök. Hamısında günah var, yox, hamısında günah var. Əfqən məcbur çalışır. Bir dənə cəmatı bir dənə keçirək. Yox, yox, lazımdır. Aranı tanıyarsan, yox, yox, söhbət ehtiyac yox, hər şey qaydasında deyil. Ha, yerdə qalıb 15-20 aylıq, o deyim verəcəklər. Allahın köməyini hamı da köçəcək. Gəl. Mustafa'nın üstünə cəmat gəlir. Yox, Mustafa dur. Ha, o üç şübəkdə sən burada. Heç kim elə, ən belə bunlar adam yaşamaz ey burada. Tozun torpağı sənə burada bizim yer. Başına nə gəlir? Belə şey, ondan yəşir. Bir kənd var da mənim yoxdur. Ay, sənin kamerası başlandı. Gedirəm qardaş, başıma gedirəm, sözümə baxan yox, sənədimə baxan yox. Deyirəm şəhid ailəsiyəm, mənə sənədimi təbirə, nə qarim deyirsən şəhid ailəsiyəm? Deyir mi deyir, mən neyirəm deyir? Heç amma da yabağımızı bir iş deyir. Qardaş, bax, dərdimizə baxan yox. Hazır kamçıqlarım, hazır. Neyirəm onu patlamalı, söyməz qalan deyirəm. Bax, dərdimizə baxan yoxdur, yeyəmiz yoxdur. Yoxdur, yeyə yoxdur. Bak bak ne gelsin bak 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 bak. Bak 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 komşularımdır. Mene Elzan benden deyir ki sen burada yaşamırsan. Şekerim var, tezgim var. Ne oldu? Şu vəziyyətdə bu şəraitdə 35 yaşında oğlum var. Ev dərdindən evlənir. Bu şəraitdə biz yaşayırıq.
Gündə qapı sökülür, baca sökülür, xarabalığa qoyurlar, su kəsilir, işıq kəsilir. Bizə imkan vermirlər yaşamağa. Ev versinlər, çıxaq gedək də. Bizim dövlətimiz, prezidentimiz o evləri bizə dikir. O şəraiti bizə. Nəyə görə bizim haqqımızı yeyirlər? Nəyə görə? Ben iki otaq mənlə yoldaşımın. Mənim oğluma niyə vermir? Mənim oğlum Azərbaycan vətəndaşı deyil. Niyə vermir? O evi prezident mənim övladıma dikir. Sabah Allah eləməmiş bir müharibə olsun. Bir çətinlik olsun. Deyəcəklər ki, gəl get müharibəyə. Ona şərait bizim haqqımızı tapdalayırlar. Eldar gedənlərin qarşısında Eldar müəllim deməyə dilim gəlmir. Bütün qadınları təhqir eləyir, ağladır, yola salır. Nəyə görə? Biz Azərbaycan vətəndaşıyıq. Biz xaricdə gedək yaşayaq, vətənimizə ataq. Atıb gəlmişik də. Mənim uşağım bura gələndə kəndi bombardıman elədilər. Bomba düşməsin deyə uşağı mənim uzandırıb üstünə yıxılmışam. Salamat gətirmişəm. Həmin uşaq yekəlib, 35 yaşına çatıb. Ev dərdinlə evlənməyib, amma ona ev verməyib. Deyəm ki, biz razıyıq prezidentimizdən də, xanımından da. O şəraiti bizə onlar qurub. Amma aşağıda oturan məmurlar vəzifələrindən istifadə edib bizə ev vermirlər. Bizi çətin vəziyyətdə saxlayır. Mən şəkərim var, özümün təzgim var, zorbum var, ürək xəstəsiyəm. İndi bu dəqiqə üçüncü korpusdadır, ikinci korpusdadır. Bir oğlan, cavan oğlan, üç uşağı, dörd uşağı bilmirəm. Mənim kimi ürək xəstədir. Öldü, getdi. Mən də yıxılmıyorum, ondan sonra mənim qeydimi, balamı qeydinə kimi qalacaq. Bu şey ben danışa bilmiyorum. Ben şeker benim dilimi dolamı durdum. Biri öldü yine orada. Ha, doğrusu binada bir öldü. Binada öldü. O binanın benim bir yerde. İki ben refah. Yürek hastasından ölüp diğerler koronavirüsle. Ay bana koronavirüs var gelin bizi kurtarın. Ne burada? Koronavirüs var. Cemaat ölür gelin kurtarın. Ne bizi? Biz neyini veriyip başlamadın? Bizim haklarımız taftalanmış. Haklarımız taftalanmış. Kimin karşısına gelir ise, kimden talep edilir ise bizi kabul edemir. İçeri girip çıkan ağlayıp çıkar. Kadınlar namus ağlayıp çıkar. Bizi tehdit edirler. Bizim prezidentimizin bize verdiği hakkı onlar taftalıyor. Bize ev verir de devlet dikip ev verir. Ya yerleşsinler yine yaşıyor. Neye göre vermeler? Biz demirik ya kiminse cibinden, kimse bize pul versin, kimse evinden çıksın bize ev versin, kimse neyse bize bahşiş eylesin. Biz öz hakkımızı talep ediyoruz. Prezidentin verdiği ev talep ediyoruz. Ben gelin aşağıları çekin, o uçuk yerleri gelin bura. Gelin bura. Gelin bura. Gelin, gelin bağış alalım. Gelin görün ki biz ne şeylerde yaşıyoruz. Gelin, görün bak, görün çekin. Bak, bu uçuğun altında biz yaşıyoruz. Bu şəraiti, bu tərəfi də hamısını çəkin. Qadan alın. Allah köməyiniz olsun, köməyimizə gəlmişsiniz. Sən o adamı da tamamı görsək. Gəl onu gözür etsin, gəlmir. O çətin saat 5-6-ya hazır olur. Gözür zəngilə demir. Bax, görün bunu, görün biz nə şəraitdə yaşayın. Aşağı sökük, yuxarı sökük. Ortada biz əlimizdə pol taxtası o ikinci mərtəbəni saxlamışıq. Bax, biz qadınlar, bax. Biz qadınlar aşağıdakı mərtəbəni saxlamışıq. Burada bəzi ailələr köçürülüb, bəziləri deyəsən qalıbdır. Yəni o saxlanılan qalan ailələrə nə deyirlər? Qadınam, biri mənim özüm. Mənim özümə deyirlər ki, otaq verirsə. Mənim də uşağım 35 yaşı var. Bir yax dedim, o uşağım mənim bombardımanla içindən yıxılıb üstünə qoruyub kətmişim ki, bombardımanın üstünə düşməsin. Gəlib burada yekəlik, burada məktəbə gedib. Burada böyüyən uşaq, nəyə görə, mənim iki otaq verirsən o mənim haqqım. Bəs o Azərbaycan vətəndaşı deyil, onun da haqqı var da. Bir otaqda ona verir, nişanlıdır. Evləndirim, gətirib. Elə, o bu vətəndaşlıqdan kənar deyil ki, neynəməliyəm mən? Vaxtında şəraitsizlik olub evləndirməmişəm. Nişanlıdır.
İndi de ev vermirsən. Bəs indi nə etməliyəm? İndi gedim həmin şəraitdə bir iki otaq versən, balaca bir buxnasın o otağı. Mən onu hara yığım, mən harda yaşayım? İndi gəlin gətirəm. Gəlin deyir, yaxşı. Mən səni çıxardım otağından, özüm gedim yaşayım orada. Ona da bir otaq versinlər, yaşayım. Vermirlər. Haqqımız gedir. Amma halbuki bizim prezidentimizin qərarı var. Hamımıza ev düşür. Hamımızın haqqı var. Valideynin də övladın. Taşdalanır haqqımız. Hamımız evləyik. Biz də ömür başı ailəyik. 27 ildir burada yaşayırıq. İndi götürüb bizə 7 başa bir otaq verirlər və o biri otağa gəlir. Gəlir. Bax belə sökürlər gedir. Bax biz belə yaşayırıq. Bax biz belə yaşayırıq. İmkan verilir. Bax bu taqqatuqda, bu şəraitsizlikdə, bu tozun torpağın içində 3-4 ailə yağdı, bir də bir də bu kişi. Bu xarabədə. Bax belə də dəyəndə bu şey. Bax. Ha, heç bizi yığıblar hamımızı bir dörd otaqlı evə, o biri oğlum da iki uşağı yoldaşım, özüm qalmışıq çöldə. Bizə ev vermirlər, deyir ki, kirada yaşayır, gelsin yaşasın. Nə qədər kirada qalmalıyıqdır? Gəlsin, görsün bu taxtakitin içində kim yaşaya bilər? Özü də bir ev. Burası ki, hamı qaçırır, uşağın nəvəmin alergiyası var, yaşaya bilmirlər. Qaçırlar anasının evinə, bu nə vaxta qədər ananın evində qız qalar? Məcburi istirmadan çıxarırlar, yoxsa necə? Məcburi çıxardılar, yəni deyib, belə sökürlər. Uşaq, gelin qız, yaşaya bilərsin. Çıxartmaq odur ki, sakinlə deyilər, çıxın gedir. Bir var da ki, belə sökürlər. Burada yaşamaq olar. Nə ol, dəyəqədə ışığı kəsirlər, qəsdər. Suyu kəsirlər. Özünün xərcini çəkir. Biz əftirik, biz əftirik. Erməni düşməndə o bu hərəkəti bizə eləməz. Millətdə yaşayan adama belə zülüm verməzlər. Onlar zülüm verirlər. Oradan deyir, vermirəm. Hara cəhənnəm olur, gedsən ki, get. Oradan da deyir, çıx hara, gedsən ki, get. Bəs ulu öndərimiz dedi ki, qaşqın məskunlaşandığı yerdə ev ilə təmin olmayanıza toxum bin olur, qoyun yaşasın. Bu ulu öndərimizə olan hörmətləridir bunlar. İndi təzə hakimiyyətə gəlib bunlar. Hərəsi bir dərədən tülkü gədərlər, çaqqal gədərlər, yığışıb ora, hərəsi bir qanun çıxardı. Sən belə döysən, sən belə döysən, olmaz ha belə. Biz bir prezidentimiz var, bizi var. Baş komandamız var, onların dediyi sözü yerinə yetirmirlər. Azərbaycan yerini yetirmirlər. Öz istəyir, deyirlər, adın tutacımda deyirlər ki, biz nə hökumət tanımırıq, nə böyle əlim hara qəlbidir, get qoy. Bəs tələ, prezidenti də tanımır, biz bizik. Abi, çıçınız siz olun, abi, onda biz neyiniyək? Biz də burada çüy atürməliyik, ya da gedək, bir hara müraciət edək. Gelsin, uğraşsın, nə torpağımız var, nə şəhərimiz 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 var, Qaşqın.com bizə zülüm eləyir. Oradan da göndərilər, gedin Qaşqın.com-un üstünə. Təzdən sağa zülüm eləyən adamın üstünə bir də göndərirsən. O da deyir, yeri cəhnəmə çıx etdirər. Bu budur, işləri budur. Bu gün söküntü ilə bağlı Qaşqın.com məlumat vermişsiniz? Qardaş, söküntü haqqında məlumat verilməyik biz. Söküntü belədir. Prezidentimiz dedi ki, qardaş, Rövşən müəllim, qaşqınların hamısını köçürəndə sonra bu binanı niyə niyətsin? Deyir, təhvil verəcək, baş şəhər, icra hakimiyyətinə, onlar özləri bilir, niyə niyə niyə. Qaşqın burada köçüb qutarmamış, şaqba şaqaq döşüyüb, bir töcək qarət, qarətdir, qarət, ayrı çöpək yoxdur. Hamısı qarətlər özlər. Dövlətə canları yarır, dövlətə canı yarır, birinci dövlət kürəyində hara çöküb, halqa çöküb. Ay qadın hanım, dövlətə gedib bizim səsimizi çatdıran yoxdur. Bizim prezidentimizə, Mehriban xanıma bizim səsimizi çatdıran yoxdur. Ma elə gəlir ki, onların xəbəri olsa bizim də, bizi də yerbə yer eləyər. Çünki bu aşağıda ot
çatdırıram. Məmurlar imkan vermir ki, prezidentə səs çatsın. Cəmaatı yer verir elə, sonra köftə aparır, deyə hamısı sənin olsun, daşları da yeyir. Və yaxşı, içindən seçib çıxartmırsan, gedən-gedib Allah canınızı sağ etsin. Yerdə qalmaq lazımdır. Bura 500 dənə, ya, 500, 5, yarım milyon pul ayırırlar bura. 120 min maya qoydular, qapıları döşədilər, indi söküb, aparsın, falan boş olsun. Bir yazıq da, bu adamlara yazırlar gəlsin, deyə çox olmaz. Dünya Xocalıya ədalətdir, bu eşitsinlər. Gedirəm mən ora, nə qəbul edəyəm var. Bir dənə 5-ci jüriyadır mənim qəbul edədi bizi. Heç belə məni qan eləmədi onun cavabı. Qısa konkretdir ki, mən sevim. İçəri girəndə ağlayıb çıxır, içəri girəndə ağlayıb çıxır. Yıldar mənim, prezident aparat şey, qaşın komunda aparat rəhbər. Yəni, onun cavabı məni qan eləmədi. Dünya Xocalıya ədalət ki, mən Xocalıda çəkdiyim stres bunun yanında yanır olur. Elə bir ki, biz ikinci müharibə yaşayırıq, ha, onu bilin. Mən burada yaşadım. Səsimiz getsin, prezidentə çatsın. Biz ikinci müharibə yaşayırıq Bakıda, Sentir, Yasamal rayonunun, şəhərin ortasında ikinci müharibə yaşayırıq. Bu şəraitdə biz müharibə deyik. Bu şəraitdə mən o boyda Qarabağdan gəlmiş bir adam orada bu qədər əziyyət çəkməmişdim. O boyda müharibədə mən özüm tibb işçisiyəm. Mən yaralı da görmüşəm, qan da görmüşəm, cəbhədə vuruşanların əziyyətini çəkmişəm. Amma bu şərait, bu əziyyəti mən görməmişəm. İndi mənim övladıma 40 ildir mən işləyirəm, dövlətə xidmət eləyirəm. İndi mənim övladıma nəyə görə sən ev vermişsən? Sən yatanda, Bakıda kef eləyəndə, sanatoriyalarda qalanda, ay qaşqın komda oturanlar. Mən əziyyət çəkib 40 il işləmişəm. Qarabağda mənim qohumlarım, qardaşlarım vuruşub. Mənim qardaşım cəbhədə nə qədər olub. Mən indi burada ev ala bilmirəm övladımı. Mən çəkdiyim əziyyətin haqqını ala bilmirəm övladım üçün. İndi də mən dövlətə xidmət eləyirəm. Yenə də mən ala bilmirəm övladıma ev. İki otaq mənim haqqımdır. Övladımın haqqını vermirlər. Qadan alın, başına dönün. Mənim səsim, bu millətin səsi getsin prezidentə çatsın. Mehriban xanıma çatsın. Bizi eşidən yoxdur. Bizi bir, burada yaşadığımızı bilən yoxdur. Elə bir ki, bu xarabalıqda yaşayırıq. Biz bu xarabalıqda yaşayırıq. Maniyə vermirlər. Neçə edir, mən burada tək yaşayırım. Yəni Təhranlı səsimizi eşidərlərdir. Niyə tək yaşayırım mən burada tək? Yaşadığınız yerdə tək yaşayırım. Ha gəlsin, domatı çıxın çıxın. Meydan, qoy deyik, çıxın çıxın. Onlar gəlsin.